Maşallah, maşallah, maşallah. Maşallah. Beh, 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 beh. Bu nerede alması? Bu almanı artlamayıblar ya. Aslında bu almanın 1, 2, 3, 4, 5. Bak bu 5'inden 3'ü getirmelidir. Ben değmirəm kapıya, sonra görüb əsəbləşərlər. Bu almanın 3'ünü buradan, hop, biri getdi. Artlamaq lazımdır ki, öbürlər irilənsin. Qəşəng, almanın budağına göre döyül meyvəsi. Maşallah, maşallah. Maşallah, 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 min kərə maşallah. Evdə nə işimiz var? Gəlin gedək bağa girək. Qaqaş, təbrik edirəm. Böyük oğlan olasan. Sənin toyundur. Bir yaş sonra. İki yaşın var? Çox olmalıdır axı. Adın nədir? Ömür. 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 Gəlin var bugün toyda. Adı, Diyanın görün, bugün sən demə gəlin də varmış toyda. Ay Ömür, papa sən nə alır? Bu nə oxlandı, bu nə oxlandı belə? A, bu nə oxlandı belə? Bu kulat qalı zatdı. Ki nə qurban olaraq? Maşallah, bir maşallah. Bir toyundu, balam. Deyir ki, deyir ki, gəlin də var toyda. Ha. Hoş gördük. Mənə elə gəlir ki, bax sən mi deyim də, sən ki o qədər ömürlə videolar paylaşırsan, inan səmimiyyətmə, arada dilim çaşı deyirəm ki, tacirin nəvəsinin sünnətinə gedirik. Özümdən qeyri ixtiyarı, yəni başa düşürsən, sən daha çox elə bil ki... Sən elə bil ki, mənəvi ata olmuşsan, balaca qardaşın, düz anlamışam. Atamdan çox mən maraqlanıram, atamdan çox mən vaxt ayırıram, mənlə çox vaxt oynayır. Belə deyim, gəzir. Maşallah, yəni mənə bir sizlə... Mənim qardaşımın toyudur. Mən nə deyə bilərəm ki, mən... Sən nə deyə bilərəm? Mənə bak, mənim balam. Sən də o... Bunun neçə yaşı var, deyir ki, yaşı var. Yox. Deyir, ömür neçə yaşı var, qoqatı bilir. Dört, ha dört, dört. Dört, dört, dört. Bu günlər olubdu deyə, biraz qaç. Siz niyə uşaqla Rusça danışırsınız? Rusiyada ona görə Rusiyada onun dili Rus dilini açıldı. Hə, Rus dilini açıldı, indi Rusça danışırdı. Siz Rusiyada yaşayırdınız ki? Biz 2 il orada yaşamadık pandemiyada. Onun da dili onda açıldı da, 2 yaşında açıldı. İndi bilirəm, siz pandemiyada Rusiyada yaşamışsınız? Pandemiyada Rusiyada. Ay evyəsi, ay gəlin xanım. Ay mənim qardaşımın gözəl yarı. Sizin xəbəriniz var, mən Kəmbəli xanımdan rəfiqəyəm. Tacirlə o qədər münasibətim yoxdur. Xoş gəlirsiniz. Həmişə siz gəlirsiniz. Nəinki rəfiqəyəm və məni bu xeyir işə xanım dəvət eləyib. Tacir, mən tacirin qonağı azad deyiləm, indən deyim bilərsiniz. Mən düz dedim. Düzdür, həmişə siz gəlirsiniz. Dəvətnaməmi xanım veribdir. Və mən də demişəm ki, xaricdəydim. Hamı bilir bunu. Demişəm ki, mən gedirəm ömrün xeyir işinə, çünki mən Kəmal xanım çağırıb. Xoş gəlirsiniz. Allah xeyir versin. Çox sağ olun. Bunlar kirvə üçündür. Gələn qonaqlar üçün. Bunlar ikinci dəfədir sizdəyəm. Sizdən o dəfə gedəndən, yalan olmasın, bəlkə bir il ancaq sizdən danışdım. Qızınızın tərbiyəsindən, özünüzün mədəniyyətinizdən, evdə qonaq qarşılamağınızdan. Adi keçən dəfə nəydənsə xoşum gəlmişdi, onu dərhal təşkil etdiniz, dərhal onu həll etdiniz. Yəni, o qədər belə diqqətçil, qayğıkeş, nə yaxşı, bəlkə də tacir şanslıdır ki, belə xanımı var. Valla, hər adama belə də xanım da qismət olmur. Çox sağ olun. Gəl, onu da qəbul edək. Buradakı səliqə səhmana bax. 100% bilirəm ki, bu qızın işidir. Bu bacının işidir, hə? Deyirəm də, çox, çox incədir, çox gözəldir. Çox ev süfrəsi, hazırlığı, o qədər gözəl bacarırlar bu qızlar, bu xanımlar. Mən bu evə bir dəfə gəlmişəm, inan bu dəqiqə deyim ki, məsəl üçün, sizin evdə nə var? O qədər yerli-yerli bilirəm. Maşallah, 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 maşallah. Xoşum gəlir buralardan. Evin xüsusilə bu hissəsini çox sevirəm. Burada hər şey gözəldir. Çox hər şey özünü tamamlayıb. Ay Şahmalı, sən istirahat küşən hardadır evdə? Mən aşağıdayam. Neçədə? Hələ ki, amma mənim otağım bura olacaq da, yəni bura köçəcəm. Mən mansarı xoşlayıram deyə. Evlənəndə? Doğrudan, namizət var? İnşallah da. Yaxşı da, de. Valla, amma o şəxsi mən bilirəm, yəni ev bilmir. Ev bilmir? El bildi.
Gel bildi, bilmedi. Kim? Kim alırsan? Vallahi o şahsı da mən inşallah sevindirərəm tezliklə. Doğrudan. Ömrü yola verək. Tələbədir kız. Bəli, bəli. Neçənci kurs? 4? Yox, 2. 2? Slavyan? Yox, sen tapa bilməzsiniz. Hadi de görüm, rəyin partlaması. Bakı devlət. Onlar da sen darbiri tapmazsınız. Bakı devlətdə 1 milyon uşaq oxuyur, hə? Yox, yox, yox. Hərdədir? Var da, özəl. Adını demirsən, yerini deyir. Bir de o yerini de deyə bilmir. Tələbə nə olar, qul nə olar? Yox, yox. Nə olar? Ben düzəldim onu. Şahmalı sən dedem. De görüm. Yaxşı, haralıdır, heç olmasa onu de. Yox, onu da deyəm mənə. Bəs efir var, cəmaat. Çox bilmişdiyindən deyirsən, birdən alınmadı, sabah başqa yerin qızını alsam. Deməsinlər, nə oldu, o birisi burada nə idi? Yaraşmaz axı, yani. Tanışlıq ərəbəsidir, ona görə mən... Təzə tanış olmuşsan? Hə, bəli, bəli. Söz verirsən mənə, nişanında mənə xəbər eləyəcəksən. Əlbəttə ki. Nişanında, söz. Sizə qəbal eləyəcəm. Şirin çayına gəlim onda. Yusuf, hazırlıq məndə olsun. Bəli, bəli. Tamam.